Əziz tamaşaçılarımız, bir xoş sohbet verilişində yenə sizlərlə birlikdəyik. İradə, xoş gəldin. Təşəkkür edirəm bacı. Necəsən İradə? Çox gözəl əhval ruhiyyəm var, yaxşıyam, sağ ol, var olasınız. Sağ ol canım, sən də sağ ol. Çox sağ ol ki, qəbul elədin, gəldin. Minnətdarım. Səninlə xoş sohbet etməyi çox sevirəm. Çox gözəl, siz də çox gözəl suallar verirsiniz, çox yaxşı detallara toxunursunuz. Canım benim, bugünkü mevzumuzda qorxu. Çok çetin mevzular hamısı. Aslında qorxu, yani ben elə fikirləşirəm ki, qorxmayan insan yoxdur. Yani mütləqə hər ki, hamısının bir şeyden qorxusu var. Bəli. Eğer işini itirirsə, o da bir qorxu. O da bir qorxu. Ve sevgisini itirir. Sevgisini itirirsə, o da əsrini itirir. İndi son zamanlar belə deyərdim ki, bəzi xanımlar cavanlıqlarını itirməkdən, gəncliyi itirir, o da bir qorxu. Yəni, bu belə qorxular cürbə-cürbə açım. Onda istərsən qorxu, səbəb nələrdir, nədən qorxulur? Araşdırdım, Aygün bacı, mən qorxu bədənimizə verən zərərlər, hansı ki qorxudan bu zərərlər baş verir gözlərimizdə, gözlərimiz zəifləyir, iynəyə möhtac qalırıq və göz bəbəkləri genişlənir. Burada mən qeyd etmişəm, istəyərdim oxuyum, daha dəqiq olsun. Boğazda əzələlər şişkinliyi olur və qıcıqlanma olur, spazmalar olur, ürəkdə tez-tez döyünür və burada qan dövranı dövr eləmir insan bədənində, təziklərin aşağı düşüb enməsinə biz təsadüf edirik. Dizlər, adrenalin yüksək səviyyədə görə dizlər hərəkətsiz olur və dizlərdə ağrılar olur. Hətta indi nənələrimiz, analarımız deyir, dizimdə duz var, belə hallara rast gəlmək olur. Əl-ayaq barmaqlarında sancma hiss olur. Bir də ki, bəzilərində onu belə əsmələr də müşahidə olunur. Hətta bu qorxun ən acınacaqlı bir vəzi qaraciyərdə baş verir. Hansı ki, qaraciyər insan orqanizmdə ən önəmli bir orqan. Qaraciyərdə enerjinin artırılması üçün qlikozanın karbohidranat ehtiyatı qlikozaya çevrilir. Bu zamanda bu problemlər yaşanır. Və o insan dərilərində çəkilmələr olur, solğunluqlar olur, qurumalar baş verir. Maddələr mübadiləsi tərbəziləri baş qaldırır. Maddələr mübadiləsi sürətinin artırılmasına görə bədən qızır və bədənin sərinləşməsinə görə isə tərbəzilərə daha da çox tər ifraz edir və insan gəlir bu hallara düşür. Yəni, bunlar hamısı qorxunun bədənimizə gətirdiyi zərərlər nəticəsindədir. Bu zərərlər verir. İnsanların bir çoxu iflis olur. Bəli. İflic vəziyyətinə düşür, yəni infarkt keçirir. İnfarkt keçirir. Bu qorxunun nəticəsindədir və aldığı bu təsirdən o bədəndə qan dövrü, yəni həmin bu mən saydıqlarımı sizin dediyiniz baş verir. O zaman onun bədənində insult keçirdirlərdir. Həmin iflic vəziyyətinə gətirir. Həmin bu qorxunun nəticəsində insanı bu hala salır, bu qorxu ruhu, belə deyərdim. İradə, yəni bu xoş sohbətdə yəni biz yaşadıqlarımızı da bir-birimizdən danışırıq. Ona görə mən istərdim, sənin həyatında necə qorxular vardı? Aygün bacım, mənim həyatımda qorxular, mən deyərdim ki, hətta indinin özündə də evə hər birimizin anası, atası yaşlı dövr yaşayırıq, qaynanamız, qaynatamın həyatdan köçüb. Amma indinin özündə də evə zəng gələndə mən qorxuram, gizlətmirəm. Sanki o ölüm xəbərini eşitməkdən qorxuram, onu yaşamaqdan qorxuram. Açığı deyirəm, biraz məni heç kim mühakimə etməsin. Hətta belə bir şey, qızım rəhmətə gedəndən sonra demişəm ki, anam adam rəhmətə gəlsə, kəş mən Azərbaycanda olmayam. Bunu yaşaya bilmirəm. Amma bununla da bərabər, amma istəmirəm, o sözüm də yerinə yetsin. Çünki anam adamı çox sevir, hər birimiz valideyni çox sevirik. O yüzden indinin özündə də anam çox xəstə, onun üçün dualar edirəm. Amma nə edim ki, onlar özləri hər şeyi daxilə buraxmalıdırlar. Yəni, bu daxilə buraxmasa, bu şəfa tapa bilmir. Haradasa nəsə onların da qorxusu var ki, bunu yaşayırlar. Bir onu bu dəqiqə hal-hazırda gizlətmirəm və dua edirəm ki, Rəbb bu qorxunu məndən götürsün. Verən də odur, alan da odur. Düzdür, uşaqlıqdan bu qorxu məndə var. Bəlkə də, bax, indi sizə açdım, maraqlı bir şey. Mənim üçün bu dəqiqə açıqlama gəldi Rəbdən. Mən körpəlikdən bundan qorxuram. Bilmirəm, bunu hər kəs yaşayıb, yoxsa bircə mən yaşayam. Uşaqlar analarını çox istəyirlər. Yatağa uzandığım zaman elə olub ki, 4-də, 5-də, 3-cü siniflərdə oxuyanda bilmirəm ki, sizdə olub ya yox, amma mən bunu yaşamışam. Yorğan üzümü aldığım zaman ağlayırdım, anam öləcək, anam xəstədir. İndinin özünə qədər də, ya bu sevgidənmi, amma ona görə qızım belə gedəndən sonra Allah qısqanc, Allah izzətini heç kimə vermir.
O yüzden ben hiç kimi sevmek istemiyorum. Allah'ımı sevmek istiyorum. Ona bağlı kalmak istiyorum. Bu korkunu yaşıyorum. Rabbe dua edirəm. Bak, indi də sizin yanınızda dua edirəm ki, Allah bu qorxunu məndən götürsün və bütün qəlbimlə ona bağlı qalım. Çünki bir gün gələn, bir gün də gedəcək. Bunu hamımız bilirik. Biz bu dünyada sanki bir kirayə kimi yaşayırıq, kirayəçi kimi yaşayırıq. Hamımız əbədi həyata hazırlaşırıq. Amma indi hal-hazırda bir 9 il qızımın ölümündən keçib, aprel ayının 6-sı, belə deyərdim ki, Nisan günü belə bu Yahudi kalendarı ilə baxsa təqvimi ilə, amma biz aprel ayının 16-sından 17-sinə gecə hamama girib kimdiyi zaman qızım bir daha qayıtmadı. Yəni 13 gündür qaldı hospitalda. Amma buna baxmayaraq indinin özündə də onun adının sanki heç kim çəkməyəcəyindən qorxuram. Uzun müddət onu yaşadım. Sanki elə bir qırağdan dayanırdım, özümə baxırdım. Hara gedirdimsə, qızımla danışırdım. Leylan belə, Leylan elə. Bu bir qorxuydu fakt. Sonra bizim məbəddən biz enkatora getdik, altı ağaca. Orada dua etdikləri zaman, orada sual verdi qorxu haqqında. Mən dedim, heç kimdən, mən heç nədən qorxmuram. Belə özümü, belə insan belə imanını göstərmək üçün olur da içimizdə. Açıq-açıq Rəbb mənə göstərdi. Bəs sən qızının unudulmağından qorxmursan mı? Sən qorxursan o unudular, bir daha heç kim onun adını dilinə gətirməz. Mən gizlət mövrana olaraq bir anlıq gözümü yumurdum səhər açdığım zaman. Biz Allaha etibar etməliyik. O zaman onlar məni öyrətdilər, mən minnətdarım o bacı qardaşlara, imanlı bacı qardaşlara ki, mənə bax, yəni bırax. İndiyə can yadımdadır ki, kahin dua elədi, bırax, sənin deyir, Rəbbin yanında artıq. Yox, mən qışqırırdım, yox, mən bacarmırdım. Amma maraqlıydı ki, bəs Rəb Allah, İsa Məsih bizə görə, bizim günahlarımıza görə necə qurban verdi? Mən Allahın sevgisinə vurulmuşam. Ay gün bacı, necə bizə görə öz oğlunu qurban verdi o? Biz layiqdikmi buna? Amma mən qızımı indinin özündə də gizlətmirəm, bir anlaq kimi istəyirəm. O, bir yazı mənə bir qardaşlardan bir sevgi üçün göndərmişdilər ki, bir şeir yazmışlar qızımın xatirəsi üçün, deyir, mən qızımı elə gözləyirəm ki, heç kim onu gözləmir. Mən qızımı elə sevirəm ki, heç kim onu sevirəm. Yəni, indiki hamı bilir ki, gələcək, amma mən elə gözləyirəm gəldiyi zaman. Yəni, bu qorxunu yaşayıram indinin özünü. Amma illər keçdi, kitablarım, tərtib etdiyim kitablarım çıxıb, indi onları qızım Leyləyə təaf etmişəm. Deməli, Allaha dua edəndə Allah bu qorxunu götürdü qorxunu məndən. Və bunu hər kəs arzulayıram ki, yaşamayaq bu qorxu ilə. Bu qorxu ilə mən yaşasaydım, artıq 9-cu ilə, mən indi artıq yox idim həyatda. Nə yaxşı ki, mən Rəbdəyim. Mən, əgərləri mən kəlamda olmasaydım, imanlı bacı qardaşlar arasında olmasaydım, ünsiyyət quyurmasaydım, onların bir xoş sözü məni belə şəfalı edib, indi bu dəqiq qarşınızda oturub danışa bilməzdim. İnsanların da kəlamda qalmağı və Allah qorxusunda yaşamağını arzu edirəm. Belə ruhda yaşamağı istəməzdim heç kimi, arzulamıram. Onda Rəbbin qorxusu dedin və Rəbbin qorxusu əslində, yəni, insanlar Rəbdən qorxmaları lazımdır. Bəli. Ən birincisi. Amma nədən? Yəni, istərsən bu ayələri oxuyaq, çünki Rəb qorxusu həyat verir. Bəli. Rəb qorxusu. Şəfa verir. Şəfa verir. İnsandan qorxmamaq lazımdır. Həyatda doğrudan çox acılar olur. İnsanlar kömək eləməmiz lazımdır. Bu barədə sənə necə o kahin kömək elədi, sənin o qorxundan azad olman üçün. Amma bizim ən söyləmək istədiyim Məzmur 111-də 2-3 dənə ayətə baxacaq. Rəb qorxusu ilə əlaqədər və o barədə də danışacaq. İndi Məzmur 111 onda deyir ki, Rəb qorxusu hikmətin başlanğıcıdır. Buna əməl edənlərin sağlam düşüncəsi vardır. Onu əbədi olaraq həmdlər olsun. Yəni, Rəb qorxusu hikmətin başlanğıcıdır. Ondan sonra Süleymanın məsələlərində var çox yaxşı. Süleymanın məsələləri bir də. Rəb qorxusu biliyin başlanğıcıdır. Rəbdən qorxduğumuz zaman. Bəli. Bax, nələrə sahib oluruq. Yəni, sonra Süleymanın məsələləri 15-də deyir ki, 15-27-ci ayədə deyir ki, Rəb qorxusu həyat qaynağıdır. İnsanı ölüm tələsinə düşürməkdən geri qaytarır. Həyat qaynağıdır. Həyat qaynağıdır və insanı ölüm tələsinə düşürməkdən
geri qaytarır. Qorxursan, etdiyin günahı etmirsən, bilirsən ki, onun arxasında nə durur. Ən sonda bunu demək istəyirəm. O da Süleymanın məsələlərində çox var. Müqəddəs kitabda bu barədə çox nümunələr var. Ona görə Süleyman məsələləri 19-da deyir ki, 19-23-də Rəbb qorxusu insana həyat verir. Ona şər yaxlaşamaz, tox yatar. Şər yaxınlaşmaz o insan, əgər qorxu yoxdursa onun canında. Amma bizim halımıza biz çox yazıq oluruq ki, o zaman insandan qorxuruq. Yəni, bir yaxın yoldaşım, yaxın rəfiqəm yaşamışdı bu qorxunu. Daima yoldaş onu döyürdü. İnsan evə gəldiyi zaman qız titriyirdi. Yəni ki, dər zaman boş yerə qısqançlıq ruhu deyərdim sizə. Bu onu alırdı, döyürdü. Yəni, bu zaman, amma bir neçə illər yaşadıqdan sonra günün bir döyərdi qızı, qısqanardı, istədiyi paltarı qoymazdı geyinməyə, qoymazdı bu, uşaqlarından gəzməyə, getməyə, hər şey yasaq. Amma bir gün axır Allah onun gözünü açdı, dedi, mən səndən qorxmuram. Bu sözü dediyi zaman sanki o ruh toz halına çevrildi və uçdu getdi. Yəni biz qarşı durmalıyıq, o zaman şeytan bizdən qaçır. Çünki əsl məhəbbətdə qorxu yoxdur. Əgər onun yoldaşı, onun ailəsinin başçısı ona deyir, mən səni sevirəm, ona görə belə eləyirəm. Amma bu əsl məhəbbətdə əzab yoxdur. Allah sevəndə əzab vermir, Aygün bacı. Amma bir çoxları bizim ailələrdə, istəyir ata olsun, istəyir ailə başçısı olsun, istəyir lab analar olsun, uşağı işgəncə verir. Və ya bəyək siz qeyd elədiniz ki, uşaq məktəbə oxumursa, yəni bir neysə qəbul olmazsa və qəbul olarsa, yəni bir söhbət əsasında, amma ona qorxu getmək lazımdır. Sadəcə olaraq, mən bir balaca xırda detal. Uşaqlar üçün bizim orta məktəb müəllim, oğlumun birinci sinifdə müəlliməsi bilir misin, öyrədirdi ona? Sən bugün dərs öyrənməmsən, eyb yox. Mən sənə bugün qorxma. Yəni, sənə bugün 5 yazıram, amma sən 3-ə danışdın. Mən sənə 5 yazıram, gələn səvarsan mənim borcumu qaytararsan. Sonra bu xanım bizə bir gözəl təlim verdi. Dedi, valideynlər iclasında dedi, sağ olsun, çox bir qoca yaşlı müəllimə. Dedi, mən sizin, xanımlar, bir baxın mənə valideynlər, mən sizin qazanınızda nə bişir, girmirəm. Siz də mənim qazanıma girmirin, uşaqlar mənə aid, mən tərbiyə edəcəm. O, mənim oğlumun verdiyi tərbiyəsindən çox razıyam. O bilirdi ki, borclu və onu oxuyacaq. Ona görə də mən də o təlimdən olaraq qorxutmadım oğlumu. Sən girməsən evə gəlmə, mən səni oğulluqdan çıxardacam. Çünki belə hallar olub bu illəri, keçən illəri bizdə. Uşaq məktəbə girmədiyinə, yüksək bal toplanmadığından özünü asıb, özünü körpüdən atıb və özünə bir zərər yetirib, yandırıb. Yəni, belə hallar olur. Ona görə də biz buna özümüz yol açmamalıyıq. Nə olsun, mən səni çox sevirəm. O zaman yaxınımıza biz ən yaxın, yaxşı məhəbbəti göstərməli. Mən bu barədə bir ayə oxumaq istəyərdim icazənizlə. Bunu mən özüm üçün qeyd etdim, Aygün bacı. Yazır ki, əsl məhəbbətdə bayaq dediyim kimi qorxu yoxdur. Amma 1 Peter 3.14-də bu qadının yoldaşının döydüyünə gətirənmək məsələnə aid istəyərdim oxuyam. Yazır, amma salihlik uğrunda əzab çəksəniz belə, siz bəxtiyarsınız. İnsanların hədə qorxu gəlməsindən qorxmayın və lərzəyə düşməyin. Lakin Məsih Rəbb kimi ürəyinizə müqəddəs tutun. Daxilinizdə olan ümid barəsində sizdən hesabat istəyən hər kəsə cavab vermək üçün hazır olun. Vicdanınızı təmiz tutaraq bunu həlimliklə və ehtiramla edin. Məsihdə olan yaxşı davranışınızı təhqir edənlər sizə atdıqları bötənlərdən utansınlar. Buna görə də yəni mən xanımın danışdığı, onun çəkdiyi əzabları xatırlayıram və ona məhəbbət göstərməyi. Sonradan da ki, bir qorxular var ki, imana gəldiyidə bunu da istəyərdim, qeyd edim ki, təzə imana gəldiyim zaman qarşı durmalar olurdu. Amma Allah kəlamında deyir ki, məndən çəkinərsənsə, mənim adımdan utanarsansa, qorxarsansa, vaxt gələr mən də səndən utanaram. Yəni, tək qalarsan. Bu zaman mən gizlətmə, mənim qorxularımdan biri də bu idi ki, hər zaman məndən soruşduğu zaman bəli, mən Məsihdəyəm deyirəm. Mən qorxuram. Mən insanların mənim dostluqdan çıxarması mənim fərqində deyil, Aygün bacı. Bunu gizlətmədən deyirəm. Amma bir zaman Allah məni tərk edərsə, mən bunu yaşaya bilmərəm, mən dura bilmərəm. Çünki həyatımda olmuş keçmək işlər, hər kəs atdı, getdi. Amma bircə Allah atmadı.
Necə ki Yusuf Peyğəmbər quyuya atıldığı zaman qardaşları tərəfindən, amma Allah oradaydı. Hər zaman Allah bizi idarə etməsi lazım. Yəni buna biz Allah qorxusu ilə yaşadığımız zaman ona bir addım ataraqsa o iki addım bizə görədir. O səbəbdən mən çox qorxuram ki Allahın huzurundan qırağa qalmayım. Ondan qırağda qalmayım. Onda yəni sənin qeyd etdiyin kimi o xanım öz yoldaşından qorxurdu. Demək ki bu insan qorxusuydu. Yəni insandan qorxan. Ailəsini itirməkdən qorxurdu. Ay amma məni atar, mən nə edirəm? Sonra belə bir Mən bir yazı oxumuşdum. Dedim, qız, bir mənə baxsana. Mən atılmaqdan heç qorxmuram. Məni itirə bilərlər. Hansı yaşımda oluramsa olum, lab 50, 60, 70, məni ata bilməzlər, məni itirə bilərlər. Qız belə mənə baxdı. Nə gözəl. Dedim, bizi Allah sevir. Ondan sonra o qız azad oldu və xoşbəxt həyat sürür. Heç zaman düşünmür ki, ailəsi onu atab, tərk edə bilər, bu tənha qala bilər. Amma yadaqdan ki, deyir ki, mən yuxarı mərtəbədə qalırdım. O qədər qorxurdum, deyir, lift qalxdıqca daxilimdən. Mən liftlə bərabər qalxırdım. Lift deyir ki, mən özündən asılı olmayaraq bu qorxunu gör bu adam nə qədər bədəninə xəstəliklər yaşayırdı qorxunun ucubatından. Qorxunun ucubatından. Amma ən vacibi bizim də söylədiyimiz kimi insandan qorxmamaq lazımdır. Yəni, hər şey ola bilər, hər şey ola bilər, amma bu qorxunu qalib gəlmək lazımdır. Sən necə qalib gəldin? Allaha inamımla, kəlamla qalib gəldim. Yəni, belə bir söz deyim ki, bu həqiqətən deyir, Rəbb İsa Məsihdə həqiqəti deməyə cəsarətimiz var. Mən bu həqiqətlərimlə qalib gəldim, çünki o mənə giriş verir. Rəbb mənimlədirsə, mənə qarşı kim dura bilər? Bu bir, mənim ayaqda dayanmağıma, mən çox sınaqlardan keçmişəm, Aygün xanım. Sonra deyir ki, Yaşaya Peyğəmbərin kitabında belə bir yer var, deyir ki, sənin sağ əlindən tutub, elə ləzzət edir bu söz, əlimi də həmşə belə göstərirəm, sənin sağ əlindən tutub sənə dayaq verən Allah mənəm. Amin. Mənə çox ləzzət edir, çünki mən daxilən bunu görürəm. İnanın ki, Bibliya məktəbin, yəni bizim müqəddəs kitab kursunu bitirdikdə, Mənim adımı bilirmi siz nə qoymuşlar? Şəhadət İradə xanım gəlir. İnanın, dərs getdiyi zaman elə şəhadətliklər olurdu ki, mən bir az qalırdı qışqırım, ay uşaqlar bir dinləyin, Allah bunu dedi. Bax, bu oldu, bu zəng gəldi, bu qədər xoşbəxt. O müqəddəs kitab kurslarını bitirdiyim, iki kurs bitirmişəm. Bilirsiniz mi necə? Qorxum yox idi ki, mənim oğlum birinci sinifə gedirdi, mən onun əlindən tuturdu, aparmalıydım. Bizdə Azərbaycanda mod, hamısını götürürsən, aparırsan, uşağı aparıb qoyur, 40 yaşı da olur, uşağı götürür, aparır, yedirir. Amma mən inanırsınız mı? Mən bu müqəddəs kitab kursuna getdiyimdə o məni yola saldı, indinin özündə də. Yəni, onu verdim Allahın əlinə, qorxmadım ki, uşağım azar, çaşar, tənha qalar. Yəni, Allah onu idarə etdi, indinin özündə də idarə etdi. Mən bu qorxunu olmamağını hər kəsə arzulayıram. Elə birinci sinifə gedən oğlum, keçən il artıq birinci kurs Memarlıq Üniversitesinin Memarlıq Fakültəsini qutardı. Yəni, yenə də mənim qorxum olmadı ki, mən ana onun dalında durmalıyam, neyse, mən kim amaq? Əgər Allah onunladsa, əgər Allah o yolu onu alarsa, qoy onun Allah ruhu, mən hər zaman indinin özündə də onun çox şöhrətlənməməsi, bu bilir, çox gözəl bilir, indi də memar kimi özünü hazırlayır gələcəkdə Azərbaycanın daha da gözəl olması üçün. Mən çox istəyirəm, gözəl olsun bizim məmləkətimiz, ana yurdum Azərbaycanım. Onun indinin özündə də, bax, bunu deyir, anadır, məndə elə alındı ki, belə bir söz oldu, bir az sıxıntısı vardı, ana, dua edərsən mi? Qorxusu vardı. Bax, bu qorxu, imtihan qorxusu. Oğlum çox arıqladı. Dedim, dua edərəm. Dua edəndən sonra iki semestrin ikisini də bitirdi. Heç bir problemsiz, kəsir deyirlər bizlə, olmadı. Amma sonda dedim, bax, qürələnmə, bunu edən Rəb Allah, minnətdar ol. Sənə nə edirsə, bu yolları Allah açır. Hər zaman bir sıxıntın olduğun zaman onu çağır, məni çağır, mən sənə cavab verin. Dərk edə bilmədiyiniz şeyləri sənə dərk edim. Hətta mənim evdə gəlsən, soyuducumun üstündə yerim 33-3 yazılım yapışdırılım. O ayəni çox sevirim. Deyir, məni çağır, sənə cavab verim. Nə gözəl yazım. Dərk edə bilmədiyin şeyləri sənə dərk edim. İndi qorxum olanda deyirəm, Allahım, mən nə edim? Bax, gizlətmədim, indi qorxum iki tənə var. Allah bu qorxunu götürsün, bir gün gələn, bir gün gedəcək. Yəqin ki, mənə kimi yaşayanlar da çox ana-baba itirmək məsələsi. Yəni, yenə də olsun, Allah bu qorxunu bizlərdən götürsün, Aygün bacı. Kimin, bəlkə də bizi dinləyən bu dəqiqə,
bir insan, bəzi insanlar varsa, nəsə sıxıntısı var, qorxusu varsa, mən bu qorxu ruhunu bağlayırım İsa Məsih'in ismi ilə. Qoy bu qorxu ruhu kökündən bağlansın. Bizi dinləyən insanlar olar mı da? Olar, olar, dua eləyə bilərsən bu barədə. Rəbb Allahım, sənə minnətdaram, sən məni idarə edirsən, müqəddəs ruh. Mən əvvəldən belə bir səndən əhd bağlamışam. Ağzımı açdığım zaman sən məni idarə elə, müqəddəs ruh. İndi məni kimsə dinləyirsə, ekranlar qarşısında oturursa, mən onlar üçün dua edirəm. Xahiş edirəm Allahım, hər kəsin ki qəlbində qorxu ruhu varsa, hansısa bir günah varsa, çünki günahdan qorxu doğur demişdim, onları kökündən bağlayıram İsa Məsih'in isminlə. Bu səlahiyyəti sən mənə verdin, ya Rəbbim. Sən demişsən, yerdə nə bağlayacaqsınızsa, göylərdə bağlanmış olacaq. Göydə nə açılacaqsa və yerdə də o açılacaq. Xahiş edirəm, ya Rəbb Allahım, hər bir kəsin daxilində olan və həyatında olan hər bir bu qorxu ruhunu tamamilə kökündən yox et. Qoy sənin azadlığın, məhəbbətin, sülhün, bolluğun, bərəkətin gəlsin. Çünki sən demisən, məni qəbul edənin ailəsi xilas olacaqdır. Minnətdaram sənə Allahım. Təşəkkür edirəm sənə, ya Rəbb Allahım. Ata oğul müqəddəs ruh adıyla. Amin. Amin, amin. İnanıram ki, bəlkə bir çox insan bizi dinlədi və qorxu ilə əlaqədar olaraq bir çox şeyi öyrəndi. Ona görə ki, qorxuda, yəni qorxan atalar sözü var, qorxan gözəl çöp düşər. Qorxmağın qaynağı bilirik hardan gəlir. Günahdan. Günahdan gəlir, qorxunun qaynağı. Qorxunun qaynağı şeytandan gəlir. İlk dəfə onu yadınızda mı nəcür olmuş? Çünki Adəm Havaya girdiyi zaman Allah demişdi, yemə. Yediyi zaman qorxu baş verdi və o zaman o gizləndi. O nədən gizləndi? Qorxudan günah etmişdi o yüzdən. Gizləndi, günahdan qorxu doğdu. Yəni, bax, belə hallar baş verir. Əgər bir daha təkrarlamaq lazımdırsa, qorxu ilə əlaqədər, yəni sənin həyatından keçən nümunələr oldu və sən necə bu qorxunu həyatında qalib gəldin və hələ də savaşırsan bu qorxularla. Bəli, bəli, indinin özündə də. Özündə də savaşırsan. Yəni, mənə elə gəlir ki, bütün insanlarda var. Yəni, bu qorxu var. Ona görə də bizim də arzumuz, yəni, qorxmasınlar. Yəni, yeşəyə də çox qəşəng bir... Necə? Allaha itibar etsinlər. Allaha itibar etsinlər. Yeşəyə də çox güzəl, yeşəyə 43-cü fəsildə çox yaxşı bir söz var. Rəbb deyir ki, qorxma, çünki mən səninləyim. Yəni, fərqli-fərqli qorxular var. Biz biraz əvvəllə sən çox yaxşı açdın. Yəni, hər şeydən qorxurlar. Bəzi insanlar öz gölgələrindən belə qorxurlar. Var beləcə. Amma gün, bəcə, mənim yadıma yaxşı siz. Deyim ki, o bir var edir, heç kimə demərsən. Mən deyim sizə, amma yadıma gəlir. Körpə vaxtı, bilirdim siz nədən qorxurdum? Nədən? Qara yundan. Qara yundan. Mən uşaq vaxtı, yunlar adətən anam yorğun döşək saldığı zaman mənə qara yun verdi. İnci bax, ya dediyim zaman mən xatırladım, mən qaçırdım. Bilmirəm, nədən o zaman uşaq vaxtı, hərəsə bir şeydir. Amma mən bir çox belə qorxuq altında böyüməmişim. Amma bilirəm ki, ondan qorxmuşum. Bax, bu indi xatırladım ona. Yəkin ki, bu da bir gülməlimi, bir uşaqlıq həyatımda olan bir şey. Amma indinin özündə deyərdim ki, mən deyim ki, qorxu canımda yoxdur. Hətta evdə tək oluram. İnsanlar var, evdə qadınlar tək qalır, qorxur. Uşaqlar tək qalır, qorxur. Mən uşaqlarımı böyütdüyüm zaman uşaqları heç bir baxıcıya verməmişim. Mənim uşaqlarım tək başına qalıb. 5 yaşından, 6 yaşından. Özüm də elə, əgər yoldaşım evə gec gələrsə, mənim üçün problem deyil. Mən tək qala bilirim. Yəni, mən tək deyilim. Allah mənimlədir. Bu, mənim içimdə bir bolluq var. Elə bir mənim evim dolu. Çünki Rəbbim mələkləri bizim ətrafımızda. Amin. Yeşaya da deyir, ya, deyir, gözünü açır. Deyir ki, axı, onlar çox biz azıq. Onun gözünü açır, o bir ayədə yazır. Onda o görür ki, İlyas Peyğəmbər görür ki, Allahım, nə qədər ordularla mələklər orada varmış. Və mən inanıram ki, mənim də bir yaxşı xüsusiyyətim var. Bir ayə xoşuma gəldiyim zaman müqəddəs kitabda onu öz həyatıma iqram. Bu mənəm, bu mənə aid. Ən yaxşı şeyi götürmək lazımdır ki, qorxu içində yaşamayasan. Nəyə görə? Çünki əgər düşüncəmizdə mən bunu keçmişəm, bir anlıq negativliyə yol veririksə, o səni uçuruma aparır. Bir-iki dəfə dinləmək lazım o insanı. Sonra da o insana kömək et. Bununla da razılaşmıram. Son zamanlar belə bir imanlılar var ki, kim ki biraz küskün olur, bədbin olur, ondan qaçırlar. İki dəfə işte onu tək qoyurlar. Yox, sadəcə olur, özü biraz artır, amma onu tək buraxma. Çünki İsa Məsih nə etdi?
itmiş koyun, bir dene koyun itirse onun dalıca gitmeye lazımdı. O koyun daha aziz. Olabilir ki biz bir nefere xilas edebiliriz. Ben çok isterdim ki her bir kez baktığı zaman xilasa yol versin, Allah'a itibar etsin. Belki de o indi kalbi sınıq bir korku altında yaşayan insanı bir xilas edebilsek, o bir nefer min neferi xilas edebilir. Bu büyük bir təlimdir. Düz deyirsən, onda yani uşaqları da bu tərbiyədə böyütməmiz lazımdır. Bir de en vacib, yani bəzən ana-atalar da öz uşaqlarına qorxudurlar. Lazımlı, lazımıza şey. Qoxan gəldi, nə deyirlər uşaqlarda? Balaca bu gəldi, uşağı körpəlikdən oxu. Başlayırlar qorxuyu uşağın yüreğini salmağa, ondan sonra uşaq qorxur. Uşaq böyüdükcə nə qorxur böyle? Canım benim, çok yaxşı söhbət edim. Teşekkür. İradə bacım. Teşekkür. Bugünləri bu xoş söhbətdə seninle qorxu haqqında danışdıq. Əziz tamaşaçılarımız, siz de bizi dinlediğiniz için size de çok sağ ol deyirik. Xeyir dualı olun, salamat kalın. Sağ olun.